27 yanvar 2021-ci il saat 12:10 dəqiqə. Hörmətli izləyicilər, bura Yardımlı rayonunun Yardımlı şəhəri. Yardımlı şəhərində müqəddəs məkan. Yəni 1-ci Qarabağ savaşı illərində 80-ə yaxın verdiyimiz şəhidlərin xatirəsinə həsr olunmuş bir xiyaban. Hansı ki burada yəni o 1-ci Qarabağ savaşında və ondan sonraki illərdə torpaqlarımız uğrunda, Azərbaycanın suverenliyi uğrunda qəhrəmancasına şəhid olan yardımlı əsilli, yardımlılardan olan həmyerli şəhidlərimizin xatirə lövhələri asılmış fəxri şəhidlər xiyabanı. Bir az əvvəl biz bu yardımlıda, yardımlı şəhərindən keçən Heydər Əliyev küçəsində gördüyünüz ziyalımızla elə bu vətən savaşının qəhrəmanla hesab edirəm. Yardımlı rayon Gənclər və İdman İdarəsi rəis müavini Rövşən müəllimlə söhbət edirdi. Söhbət edəndə gördük ki, bir zabit, bir ata və balaca uşaqlarla əlində gül dəstəsi xatirə lövhəsinə yaxınlaşırlar. İstər istəməz biz də bura yaxınlaşıb onlara salam verdik, tanış olduq. İndi mən sizə onları təqdim eləyəcəm. Rövşən müəllimi yəqin ki tanıyırsınız. Onun da döyüş yolu bu 44 günlük vətən savaşında qələbədə onun da payı var. O Füzulidən düz Şuşaya qədər, yəni Daşaltı və Şuşaya qədər döyüş yolu keçib, medallarla təltif olunub. Bu yaxınlarda artıq tərxis olunaraq yenidən öz iş başındadır. Rövşən müəllim, yenə də sənin qələbən mübarək. Və o cümlədən yenə biraz əvvəl salamlaşıb tanış olanda məlum oldu ki, bu Aruz kəndindən hamımızın yardımlıda demək olar ki, iki ailədən biri, məşhur olan iki ailədən biri. Yəni, 4 oğlu, 1 kürəkəni, 5 nəfər bu ailədən bu 44 günlük vətən savaşında öz sözünü deyiblər, bu qəhrəman oğullar Allahın lütfi ilə salamat qalıblar, od alovun içərisindən keçiblər. Özxan müəllim, təbrik eləyirəm. Deməli, yardımlının şərq qutaracağında siz şöhrətlisiniz. Yəni, Özxan Cəfərov Aruz kəndindən 4 oğlu, bayaq dediyim kimi, 4 oğlu, 1 kürəkəni bu vətən savaşında və bu zabitlər daimi olaraq kadr zabiti kimi Azərbaycan Milli Ordusunda xidmət edirlər. Hər birisi də zabitlərdir. Və yuxarı qərb qutaracağında isə Sabir, Ford sürücüsü Sabir kişi. Onun da 4 oğlu, 1 kürəkəni vətən savaşında qəhrəmanlıqla iştirak edib. Ya məlum oldu ki, o mayor, bağışlayın adınız? Asif Cəfərov, Özxan oğlu. Deməli, Azərbaycan Milli Ordusunda xidmət edib, 44 günlük vətən savaşından bu yaxında müvəqqəti olaraq məzuniyyətə, evinə, doğma ocağına icazə verilib və gəlib. Gələn günü də biraz əvvəl söhbətimiz oldu. Deməli, şəhidləri həm doğma kəndində Amal Qarayevin məzarını ziyarət ediblər. Ondan sonra Mirimli kəndində Cavid Zeynalovun məzarını ziyarət edibsiniz. Bəli, hər ikisi yaxınızdır. Və ondan sonra isə qərara gəliblər ki, yardımlı şəhidlər xiyabanı ziyarət etsinlər, onlara gül çiçək qoymaqla onların xatirə lövhələrinə onların ruhunu şad etsin və eyni zamanda onlara bir hesabat xarakterində raport versinlər ki, artıq vətən işğal olmuş torpaqları azad olunub, düşmənlər iti qovulan kimi qovulubdur. Belə bu münasibətlə ilk sözü Özxan müəllim sizə verirəm. Bilirəm ata kimi fəxarətlisiniz. Bir tərəfdən də sizi çox gördüm bu şəhidlərin təmtəraqla dəfn olunma prosesində. Siz o ağır günlərdə çox əzab-əziyyət çəkdiyinizi şahidi oldum. Çünki elə belə şey deyil ki, 4 igidi, 1 kürəkəni döyüş cəbhəsində hər gün o cəbhədən həyəcanlı dəqiqələr gözləyir. Söz yox ki, qələbədə müjdəli xəbərlər gəlirdi. Buyurun. Çox sağ olun. Sentyabrın 26-sında mən Çörəyədə altından evə gedirdim. Mənə zəng gəldi. Gördüm Asif oğlum mənə zəng elədi ki, bəs ata, mən uşaqları gətirəcəyim. Təcilli olaraq qabağıma gəl.
Mən dedim ki, baş üstə. Hansı tərəfə gəlim? Dedi ki, mənə az vaxt veriblər. Gəl, bu yəni ocaq deyilən yer var Abidərdə tərəfə. Gəldim orada mən onları qarşıladım. Mən orada bildim ki, mənim oğlum orada mənə məlumat verdi ki, bəs bizə məlumat veriblər ki, Qaradoku ailələrinizi təmizləyin. Biraz təxribat gözlənilir. Və orada mən uşaqları götürəndə mənim kiçik nəvəm ayrılanda dedi ki, ata yolunu gözləyəcəm. Bax, tez gəl ha. Həqiqətən mən çox kövrəldim. Və həmin gecə mən çox narahatçılıq hiss elədim. Çox narahatçılıq hiss elədim. Və səhər-səhəri saat 8-də televizorda müharibənin elan olunmasını eşitdim. Və o gündən mən çox narahatçılıq hissi keçirdim. Müharibənin acı xatirələrini mənim ailəm yaşayıb 41-45-ci il dövründə. Çünki mənim babam Böyük Vətən müharibəsi iştirakçısı olmuş Zəfərov David, zabit kimi, rayon partiya 43-cü ilə kimi rayon partiya komitəsində işləmişdir. Və o zabit kimi gedib döyüşmüş 45-ci ildin 44-də həlak olmuşdur. Və mənim nənəm tək bir qız övladını boya başa çatdırmış və ondan biz əmələ gəlmişik. Mən fəxr edirəm ki, o dövrdə dövlət onun qayğısına qalmış və gəlib bu mərtəbəyə çatmışdır. O tendensiyanı mən həyata keçirməkdən ötürü mən öz övladlarımı Azərbaycan Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə aparıb orada qoydum, orada oxudular. Çox adamlar gördüm mənə irad tuturdular ki, sən övladların hamısını niyə qoyursan, evdə heç kəs qalmır, yoxdur. Və düzdür, mən inanırdım ki, bizim ümumili lider bu dövləti quracaq və bu torpaqları hansı yollansa alacaq. Və elə də oldu, düzdür. Onun davamçısı İlham Əliyev, ümumili liderin davamçısı olaraq onun vədlərinə əməl edərək torpaqları azad elədi. Mən fəxr edirəm mən bu övladlarımla. Böyük oğlum Tovuz istiqamətlərində müharibə iştirakçısı olmuşdur. Mən onunla qürur duyuram, fəxr edirəm. Ən axırıncı oğlum Ali Hərbi Məktəbliydi. O da müharibəyə qoşdu, müharibədə iştirak elədi. Hal-hazırda hansısa bir ensayda xidmət göstərir. O biri böyük oğlumun kiçik oğlum da Kəlbəcər döyüşlərində iştirakçısı olmuşdur. Hal-hazırda o da orada xidmət edir. Lakin mənim düzdür onların o iki uşağımın iştirakı mənə o qədər onlar bilindirmədi. Çünki ən qaynar nöqtədə mənim bu oğlum Cəfərov Asif çox qaynar nöqtədə müharibədə iştirak edirdi. Yəni müharibənin ilk günündən o müharibədə Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, hətta müharibə qutarandan sonra demək, onun müəyyən tapşırıqları yerinə yetirdi. O soyuqlu, qarlı günlərdə, gürsətli günlərdə, düzdür, mən çox ürək ağrıları keçirdim. Və ayın 19-unda mənə zəng gəldi ki, 3 gündə o zəng edilmirdi. Mən ona bildirdim ki, Ağdam artıq azad olunub. Onlar orada çox çətin bir vəziyyətdə qalmışdı meşədə. O, oradan Ağdama və mənə təşəkkürünü bildirdi. Çünki onlarda heç bir əlaqə yox idi. Düşdü Ağdama, oradan gəlib, arxadan orada olan yoldaşlara müəyyən dəstək oldu, müəyyən köməkləri götürəndən sonra onlar Şuşa istiqamətinə hərəkət eləmişdilər. Yəni, döyüş tapşırığı yerinə yetirmişdilər. Düzdür, bu günlər bütün bu şəhidlərə dəstək olan ələl xüsusi mən rayon icra hakimiyyətinin başçısın, rayon icra hakimiyyətinin strukturun və hamısının öz minnətdarlığımı bildirirəm ki, bəzən qarlı gürsətli günlər oldu. Onlar bütün şəhidlərin ilk günündə həmin valideynlərə dəstək oldu öz strukturları ilə və istəyən yoldaşlar da hamısı gəlib o şəhidlərin valideynlərinə, yaxınlarına dəstək oldu. Öncə mən onlara, rayon icra hakimiyyətinə, başçısına və onun bütün strukturlarına öz təşəkkürümü bildirəm. Çox sağ olsun ki, bizim xalqa böyük dəstək oldular. Onlara hər adın axşamları gəlirdilər,
öz nümayəndələriyle özleri gəlirdilər, dəstək olurdular. Və onlar da ilk gündən bildirdiler ki, qələbə bizimdir. Bizim Müzəffər ordunun başında Müzəffər Ali Baş Komandan İlham Əliyev kimi qururlu bir şəxsimiz var. Çünki ümumi lider İlham Əliyev mətbuat vasitəsilə bütün dünya ölkələrini artıq bizə qarşı o pis olan nifrətlərini tezliklə yönəltdi bizə müsbət mənada və onların o mənfur, ondan sonra pis niyyətlərini kölgədə qoydu. Bəli, bir tərəfdən sevinirəm, amma bir tərəfdən kədər duyuram ki, ölkəmizdə şəhidlərimiz var. Allah bu şəhidlərin valideynlərinə səbir versin, dözüm versin, onlara rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin, Allah rəhm eləsin, onlarla tezliklə sağalsın, vətəninə qovuşsunlar. Və bu günləri mən bir daha ölkənin başçısını və bütün xalqımızı təbrik edirəm. Artıq torpaqlarımız azad olmuşdur. Artıq biz öz müstəqilliyimizi bərpa etmişik. Ümumi lideri İlham Əliyevin, Heydər Əliyevin oğlu İlham Əliyevin sayəsində biz müstəqil bir dövlət kimi bütün beynəlxalq qurumlarda, beynəlxalq təşkilatların söz sahibi olmuşuq. Mən bunlara da fəxr edirəm və öz övladlarımı fəxr edirəm. Sağ olun mənim. Bildiyimə görə sizin yani bu əskərlər hamısı zabitdir. Bəli, bir polkovnik, leytenant, mayor, baş leytenant. Yani bunlar hamısı ayrı-ayrı bu milli ordunun demək olar ki, ayrı-ayrı növlərini ağır texnikalardan tutmuş, ayrı-ayrı kəşfiyyatçılarına qədər, yani bu komanda bir dəstə hesab edərdim. Onları Allah hamısını qorusun. Yüksək rütbə, hamısı da peşəkardılar, hamısı da medalla təltif olunublar. Əvvəlcədən də medalları var. O cümlədən də bax bu gördüyümüz deməli qəhrəman oğul da Asif də deməli aprel müharibəsində iştirak eləyib. Də gərəkçi elədi ya yox. Aprel müharibəsində də iştirak eləyib. Bir də müəllim yəni, uşaqların əlində görürsünüz, o mənim baldızım, o oğlunun şəhidin, Amal balamızın şəklidir. O, xüsusi təyinatlı qüvvələrdə iştirakçısı olmuşdur və orada şəhid olmuşdur. Sonra bir dənə də yaxın şəhidimiz varsa, o da mənim Mirimli kəndidə, həm Vaqif müəllimlə yaxın dostum, həm də qohumam, həm də ki, yeznəmin qardaşı Cavid də şəhiddir. O da bizim yaxın şəhidimizdir. Düzdür, onlar hamımızın ürək ağrısıdır və biz onların yaxınlarına səbir diləyirik və onların qəminə, kədərinə şərikik. Başqa mən nə deyim, Allah qalanların canını salamat eləsin. Bilirəm, həyəcanlısınız, yəni, amma mən şahidəm ki, yəni o gərgin 44 günlük vətən savaşında siz valideyni olaraq çox həyəcan keçirdiniz. Bu çətindir də, 4 yəni, o övladı, bir kürəkəni, hamısı da mən bildiyimə görə evlidirlər də, hamısı da evlidirlər. Ona görə bir valideyn için, bir baba için, Subaydı inşallah onun toyunda, inşallah onun toyunda. Belə mübarək gözəl məqamda, yəni mən sözümü yenə qazimizə vermək istəyirəm. Onun ürəyi doludur. Rövşən müəllim, buyurun. Sizin söz demək bizi üçün şərəflidir. Buyurun. Çox sağ ol, müəllim. Özxan müəllimi təbrik edirəm, Asif qardaşımı təbrik edirəm. Vətən müharibəsində əldə olunan böyük qələbə münasibəti ilə. Hər kəsi təbrik edirəm. Sözsüz ki, bu qələbə asan başa gəlmədi. Şəhidlərin qanı bahasına başa gəldi. Allah onlara rəhmət eləsin. Valideynlərinə, yaxınlarına səbir versin. Biraz əvvəl də bir qazimiz gəldi. O da bir bu Şəhidlər Xiyabanında bir hesabat xarakterli bir saygı duruşunda durdu. Bunlar həyəcanlı dəqiqələrdir. Oradan da neçə illərdir ki, narahat idik. Artıq bir millət olaraq, xalq olaraq alın açıq, üzüyaq. Biz öz gücümüzü göstərdik dünyaya Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi ilə bu qələbəni əldə etdik. Xalq olaraq, dövlət olaraq, millət olaraq. İnşallah burada bu balaca fidan balaları görürük. Onların bu Ali Baş Komandanın
ümumili lider Heydər Əliyevin qurduğu bu dövlət gələcəkdə onlar bu dövləti daha da gücləndirsinlər, daha da çiçəklənsinlər. Gözəl günlər bunlar xalq olaraq nəsib olsun. Dövlətimiz var olsun. Çox sağ olun. Təbrik edirəm. Təşəkkür edirəm. Cənab mayor, bu 44 günlük vətən savaşında qələbəni sizlər yazdınız. 4 qardaş bu müharibədə iştirak etməyi biz üçün doğrudan da fəxarətlidir. Bir kürəkən, elə o da sizin qardaşınız, Cəmil, Cəmil Zeynalov, onun qardaşı Cavid Zeynalov bu vətən savaşında qəhrəmanlıqla şəhid oldu. Şəhidlər ümumiyyətlə hamısı qəhrəmandırlar bizim üçün. Və sizin üçün də təsəvvür edirsiniz ki, ata, ananı siz Arusda yalnız bir nəfəri də yox, hamı sərbitçidir. Biz sizinlə qurur duyuruq və digər tərəfdən də bildiyimə görə sizin döyüş yolu çox ağır keçib. O bir qardaşlarınız da elədir, amma sizin döyüşünüz çox ağır keçib. Şükürlər olsun ki, bizim dualarımız, valideynlərin duaları Allahın lütfi ilə qəbul olunur və siz o dalovdan sağ-salamat çıxıbsınız. Bax, bu körpə balalar üçün. Təbrik eləyirəm, qələbə mübarək, cənab mayor. Buyurun, bir heç olmasa bu xoş dəqiqələrdə izləyicilərimiz də fəxr eləsin. Xüsusən yardımlı izləyicilər sizinlə, sizin kimi oğullarla. Mən də Azərbaycan xalqını, Azərbaycan ordusunu bu qələbə münasibəti ilə təbrik edirəm. Bu Dağlıq Qarabağ məsələsi Azərbaycan xalqı üçün, Azərbaycan ordusu üçün qara bir ləkə idi. Bu ləkə gec-tez təmizlənməli idi. Bu da təmizləndi. Bildiyimiz kimi, yəni hamı sirr deyil, məlumdur ki, Cənab Ali Başkomandan istəyirdi ki, qan tökülmədən sülh yoluna bu torpaqlar alınsın. Düşmən onu anlamadı, başa düşmədi. Dəmir yumruq əməliyyatı bunu göstərdi ki, 44 günlük vətən müharibəsində son anda biz dediyimiz nail olduq. Cənab Ali Başkomandan dediyinə nail oldu və düşmən ağ bayraq qaldıraraq təslim oldu. Mən bu münasibətlə Azərbaycan xalqını, Azərbaycan ordusunu təbrik edirəm. Eləcə də atamı təbrik edirəm. Çünki digər qardaşlarımı təbrik edirəm. Biz Dağlıq Qarabağ döyüşlərində, yəni ikinci vətən müharibəsi döyüşlərində 4 qardaş iştirak eləmişik. Eləcə də yardımlıdan digər yoldaşlarımız da iştirak elədilər. Onlardan şəhidlərimiz oldu. Onlara mən ailələrinə baş sağlığı verirəm. Özlərinə Allahdan rəhmət diləyirəm. Döyüş həm Hasan doldu, həm çətin oldu biz üçün. Belə Hasan doldu ki, biz üçün döyüş bizim generallarımız bizim yanımızda oldu. Bizim Ali Başkomandanımız yanımızda oldu. Onun çıxışları, onun dünyaya sözün deməsi o bizə, bizim orduya dəstək oldu. Hasan da oldu. Belə Hasan da oldu ki, bütün generallarımız hansı ki arxada rabitə əlaqəsi ilə komanda vermədilər, birbaşa əskərin, zabitin yanında durub komanda verdilər. Bunu maris nümunəsi olaraq bizim vətən müharibəsi qəhrəmanımız Mansurov Elçin. Mansurov Elçin yaxşı qardaş idi, yaxşı yoldaş idi. Allah rəhmət eləsin. Onun vətən müharibəsi qəhrəmanı adına layiq görülməsin. Bizim cənab korps komandirimiz Mais Bərxodarov şəxsən o döyüşdə yaxından iştirak elədi. Onu gördü və dəyərləndirdi. Ona adı verdi. Və eləcə də digər şəhidlərimizə bir neçə ordenlə, medalla təltif olundular. Bu onu göstərir ki, yaxından birbaşa bütün generallar döyüşdə iştirak elədilər və onu gördülər. Bu bizim üçün ən böyük dəstək idi. Həm maddi, həm mənəvi, həm ruh zəyli idi. Mən özüm Cəbrail Qubadlı, Füzuli, Zəngilan istiqamətlər gedən döyüşlərdə bilavasitə iştirak eləmişəm. İndi düzdür o döyüşdə ikinci bir tərəfdən hansı ki çətinlik məsələsində orada öz doğmalarımızı, yaxınlarımızı itirəndə həm kədərlənirdi, həm də ki qürur duyurduq. Onlar o ali zirvəyə yüksəlirdilər. İrəlilədiyicən, irəli getdiyicən, öz torpaqlarımızı düşməndən azad elədiyicən biz fərəhlənirdik. O bizə daha da qüvvət verirdi, daha da yüksəkliyi verirdi. Çox şükür qutardı, Dağlıq Qarabağ düşməndən azad olundu. Artıq işğalda torpağımız yoxdur. Dağlıq Qarabağ deyiləsi bir status yoxdur, o Azərbaycandır. Dağlıq Qarabağ, cənab prezident demişkən, Azərbaycandır. Azərbaycan olaraq qaldı. Qısa zamanda da Dağlıq Qarabağ ərazisinə məcburi köçkünlər ki var idi, onlar hamısı qayıdacaqlar, yerləşəcəklər ora. Bütöv bir dövlət olaraq sülh, əmin-amanlıq içində yaşayacaq.
Bir daha şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı diləyirəm. Allah səbir versin şəhidlərin valideynlərinə. Azərbaycan ordusunu da, Cənab Ali Başkomandanı, Azərbaycan xalqını və eləcə də yardımla halsın bu vətən müharibəsi münasibəti ilə qalib ordu kimi təbrik edirəm. Sağ olun. Çox sağ ol, Cənab Mayor. Biz sizinlə fəxr edirik. Biz həm də şəhidlərimizin, qazilərimizin və sizin kimi əskər və zabitlərimizin valideynlərinə fəxr edirik. Biz onların qabağında, onların valideynlərini, yəni bunların valideynlərin qabağında diz çökürük. Çünki sizi bu vətən üçün böyütdülər, tərbiyə etdilər, vətənə ruh yüksəkliyində, vətənə sevgi ruhunda tərbiyə etdilər və siz də bu qələbəni bizə gətirdiniz. Bax, biz bu kişiyə borcluyuq. Bu kişinin timsalında, Özxan müəllimin timsalında bütün valideynlərə borcluyuq. Ona görə Özxan müəllim, sizi təbrik edirəm. Qələbəniz mübarək. Şükür Allaha, övladlarınız bu odalovdan sağ salamat çıxdı. Bu da Allahın lütfi ilə. Şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Həm də mən arzu eləyirəm ki, sizin o zabit övladlarınız tezliklə çiyinlərində general rütbəsi olsun. Biz onlarla fəxr edirik. Onsuz da sizinlə Cənab Mayor fəxr edirik. Sabah birisi gün eşidəcəm inşallah Özxan müəllimlə artıq Asif polkovnik leytinant, polkovnik və s. Ona görə sizlərə minnətdarım. Və indi bayaqdan bu balaca bala şeir demək istəyirdi. Qızımız deyə gözəl bala. Şəhidlər, qatil gülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər, zalım öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər, o şənbə gecəsi, o qətil günü mümkünə döndərdik çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıb diləyimizdə bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyi ürəyimizdə cəsarət mülkünü tikdi şəhidlər. Çox sağ ol, çox sağ ol. Sizə bir daha uğurlar arzulayıram. Bax görürsüz, baba artıq nəvə də o sirayət edib bu vətənpərvərlik. Belə vətənpərvər ailə ilə biz fəxr eləyirik. Ümumilikdə yardımlı cəmaatı vətənə həddən artıq sevdalıdır. Və yardımlı uşaqları da hər zaman Özxan müəllim qoçaqdılar. Çünki bu dağda daşda böyüyüblər. Onlar uşaqlıqdan zəhmətə alışıblar. Onlar üçün də cəbhədə xidmət etmək. Bayaq dediyiniz kimi Asif bugün Kəlbəcərdə postların qurulması, Laçında, Qubadlıda, yəni o çətin relyefli, çətin coğrafi şəraiti olan yerdə xidmət edir bizim oğullar. Allah bütün əskər və zabitlərimizi qorusun. O cümlədən bizim buradan babalarımızı, hansı ki bizim həm yerlərimiz də onların içərisində. Buna görə bir daha təbrik edirəm Cənab Mayor. Axsaqqal, səni təbrik edirəm. Rövşən müəllim, çox sağ ol, minnətdaram ki, bax bu belə məqamları elə yaddaşlara yazdıq. Bu gənclərimizə örnək olsun. Hər şeyə görə sağ olun.